Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Azərbaycan ərazisində noyabrın 11-ə gözlənilən hava proqnozu açıqlanıb. Oxu az xəbər verir ki, bu barədə Milli Hidrometeorologiya Xidməti məlumat yayıb. Verilən məlumata görə Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Gecə və səhər bəzi yerlərdə zəif duman, cənub-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 12, 15 isti, gündüz 17, 20 isti olacaq. Azərbaycanın rayonlarında hava şəraiti əsasən yağmursuz olacaq. Bəzi yerlərdə arabir duman, qərb küləyi əsəcək. Havanın temperaturu gecə 8, 13 isti, gündüz 19, 24 isti, dağlarda gecə 2, 4 isti, gündüz 10, 15 isti olacaq.